Paris'in mərkəzində 106 müxtəlif heykəli ilə məşhur olan 17-ci əsrin Lüksemburg bağları yerləşir. Kristina adlı bu rəssam hər gün buraya gələrək dünyanın müxtəlif yerlərindən Fransaya səyahət edən insanlara Paris'i sulu boya sənəti ilə kəşf etməyə kömək edir. My name is Kristina and I've been living in Paris for 10 years. Mənim adım Kristina'dır. Mən 10 ildir Paris'te yaşayıram. Hardasa 25 il profesyonel tərcüməçi kimi işləmişəm. 20 il əvvəl partnerimle tanış olanda biz birlikte resim çekmeye başladık. Çünkü o da resim çekmeyi sever. So in the beginning I started to paint a little bit once a week and then it Əvvəlcə mən az-az resim çekerdim. Məsələn həftədə bir dəfə. Sonra hər gün çekmeye başladım. Sonra mən dərslərə katıldım və resim çekmeyin texnikalarını öğrendim. Bir gün bəzi dostlarım onlara resim çekmeyi öğretmeyi xahiş etdilər və bu mənə ideyi verdi ki, bəlkə də bu işlə profesional şəkildə məşğul ola bilərəm. 5 years ago I started organizing sessions. Beş il əvvəl mən dərslər təşkil etməyə başladım. İnsanlar mənə deyəndə ki, rəsim çəkmək çox xoşuma gəldi. Özümə bugün bütün ləvazimatları alacağım. Bu mənim xoşuma gəlir. Onda mən özümə deyirəm ki, vəzifə tamamlandı. Bir müəllimlə birlikdə öyrənmək, eskizlər çəkmək çox gözəldir. O mənə rəsim çəkməklə bağlı bəzi möhtəşəm ipucuları verdi. Mənim balaca eskiz dəftərim var. Qərar verdim ki, bundan sonra hər gün az da olsa eskiz çəkməyə çalışım, hətta 5 dəqiqəli belə olsa. And just focus on something. And here in Paris, around every corner, there's a beautiful building. Bir yerdə dayanıb nəyəsə fokuslanmaq insana özünü yaxşı hiss etdirir. Parisdə hər gün gözəl tikililər var. İnsanlar bizim rəsm çəkdiyimizi görəndə bəzən dayanırlar və nə çəkdiyimizdən asılı olmayaraq həmişə heyranlıqla baxırlar. Heyrətlə deyirlər ki, bu çox gözəldir. Baxmayaraq ki, biz hələ təzə çəkməyə başlamışıq. We've just started to paint. So I like to come and paint in this garden in particular. Mən xüsusilə də bu bağa gəlib burada rəsm çəkməyi sevirəm. Bu Lüksemburg bağlarıdır. Bura məncə Parisin və Fransız mədəniyyətinin simvoludur. Bu bağlar gözəl Haussmannian binalarla əhatə olunub. Burada gözəl saray, Eiffel qülləsinin görüntüsü və parkda 100-dən çox heykəllər var. Bu Parislilərin ən sevimli parkıdır. The favorite park of Parisians. Bugün olduğu kimi havanın yaxşı olduğu günlərdə insanlar bura 1-2 saatlik gəlir, günəşin altında kitab oxuyur, mürgüləyir. Uşaqları üçün kiçik qayıqlar kirayə edirlər. Bura vaxt keçirmək üçün çox yaxşı parkdır. Parisdən Atanur Nəbiyeva, Amerikanın səsi üçün.